Əleykümselam ustam, Abdullah. Bu səfer bomba bir pleyflə qarşılayıram dostlar. Həqiqətən inandığım, güvəndiyim və özümü də yatırma edəcəyəm bir pleyq tapdım. Gətirdim dostlar sizə görə. Və təbii ki bu video da yatırım tövsiyəsi olmayacaq. Sadəcə öz görüşlərimi, fikirlərimi danışacağam və sizə məlumat xarakterli olacaq bu. Zəhmət olmasa video keçməyin və kanalıma abunə olmağınız, videonu bənməy və daha çox bu təzə videoların gəlməsini istəyirsinizsə, yorum ataraq bunu mənə bildirməyi yaddan çıxartmayın. Keçdik video dostlar. Gördüyünüz kimi tokenimizlə də OCV dostlar. OCV mərkəziyətsizdir. Yəni mərkəzləşməyib Ənəyə dostlar e, bu təzə dostlar tokenə güvən keçdi də artar dostlar. Həm Türkiyə, həm də xarici komitəsi var dostlar. E, tokenin özünün bütün qayəcdələri tamdır. Adi reportu tamdır dostlar. Tokenin toplam sayı 1 milyard olacaq. 30 faizi preser edəcək dostlar. İlk likvid üçün 20 faizi nədədə tutublar və daha sonra tokenomistdə ayrılıb dostlar. Burada roadmap-ini görə bilərik. Euro iko satışıdır dostlar. Bu dəqiqəçi qiyməti dostlar 60 sentdir dostlar. Presselə qiyməti 1.20 və qiym çıxacaq qiymət dostlar 1.22-dən olacaq. Yəni 2.22-dən daha çoxdur. Yəni qiymətdən çıx 0.60-dan alanda dostlar tam tamına 4x-ə yaxın pul qazanacaq dostlar. Burada da prinsin artacağını görürsünüz dostlar. 11 iyun 30 2021-ci il son gündürsə bu ayın 11-i Nə gördünüz kimi hər də sənəd 5 gün sonra dostlar artıq 60-dan ala bilməyəcəksiz. Siz məcburi 2.72-dən -də almaq olacaqsınız. Burada gördüyünüz kimi bonuslar var dostlar. E, Bonusda da getdikcə azalır. Gün 40%, 30%. E, əgər siz e, 2022-ci ilin yanvarının 31-inə qədər ala bilməsənsiz dostlar, artıq onu lap böyük qiymətlə, preslə qiymətlə ala biləcəksiz. Burada KYC tamamlanıb dostlar. KYC-ni indirmək istəyirsinizsə girib endirə də bilərsiniz və ya Bitstamp-dan dincələyə bilərsiniz. Burada yəni əslində çim endirmək lazımdır. Mən əslində mən indirməyəcəm dostlar bu dəqiq kompüterimə. Əgər siz indirsəzsiz International Def yəni girib endirib lapid ətraflı yəni daha düsə İncəliya bilərsiniz dediyim kimi dostlar. Burdan dan sonra qayıdım geri və sizə gördüyü məsələləri göstərəm. Mən burada gördüyünüz Muhofta NFT necə olacaq dostlar? Qeydiyyatdan keçməlisiz, yəni extend etməlisiz və 50% bonus qazanacaqsınız. Necə qeydiyyatdan keçəcəyib, token necə alacaq, onlara haqqında məlumat verəcəm. Bunların partnyerləri Binance Smart Chain, Coin Speaker və EcoHolderdir dostlar. EcoHolderlər də dostlar, yəni eko satışlarını təyin edən bir platformadır. Burada gördüyünüz kimi indi qatıl və al deyilir dostlar. Burada mə toplam sayını eləyəcəyəm və BBP-mi dolur. 20də olacağını deyir dostlar. Həm BHL20-də, e həm BC20-də olmaq çox avantajlıdır. Niyə? Çünki ə, yəni bir alt yapı üzərində çıxmaq ancaq asandır dostlar amma iki altyapı üzərində yani çıxıb bunu bacara bilmək ən qiymətli gətirib həqiqətən çətin məsələdir. Bunun üçün xüsusi komandalar və yəni ən azından təcrübəsi olan bu işdə komandalar lazımdır ki, yəni burada token mənim güvənmi artırır. Yəni Juan Afram bir mövzudan birdir. Burada gördünüz kimi öz valletlər haqqında danışdıq görə dostlar. Bir cloud vallet olacaq dostlar. Yəni xəyali düzdür. Necə ki Trust Wallet kimi dostlar, Cloud Wallet olacaq. Burada da HD vallet olacaq dostlar. Nə lazımdır? Burada türk dilə çevirə bilərsiz. Burada gördünüz kimi. Burada türk dilə çevirdikdən sonra lap ətraflı incələ bilərsiz. Əgər burdan çevirə bilmirsinizsə, dosta sağ düyməni tıklayıb türk dilinə çevirin deyin. Yəni ayarlardan hamıda olar yüçə ehtimal. Bu daha sonra gəlib lap detallı incələ bilərsiniz. Nədir, nə deyil. Maksimum güvənlik var, dostlar. Varlıqlarınız və önünə atdığınız tam kontrolünüzə əlinizdə alın. Piyasa oynaqlarında katsın maqsin sabit paraları saxlayın. Yani, yəni dostlar, yəni özəl bizim isə təki 10000 USDT və ya 10000 USDT var dostlar. Sadəcə onu bu dəqiqəli heç birə yatırım etmək istəmirsiniz. Siz düşünürsüz ki, bir ay çərçivəsində Bitcoinin qiyməti düşəcək və düşdükdən sonra almaq planlayırsınız. Amma öz 10000 dollarınızı binans hesabında saxlamaqdan qorxursunuz. O zaman öz heydə cüzdanınızda saxlayırsınız dostlar və ya artıq bunu cüzdanınızda. Bu sizə çox yaxşı kömək edəcək dostlar. Qeyd etdiyim qədər yəni ən gestinə. Burada görürsünüzmü ilk öncə konsepsiya adlandırılıb dostlar, komanda uyğunlaşır vədən sonra axtarışa başlayıblar, necə düzəldə bilər. Burdan Azure platformanın dəstəyinə görə məni platforma düzəldir. Artıq prototiplə başlayıb dostlar. Görəndiniz ki, bu dəqiq canlı olan prototipdir. Prototip də davam edir. Burada alpha test olacaq dostlar. Ondan sonra 2021-ci dördüncü iko satışı başlayacaq. İko satışı 1.2-dən olacaq. Burada gördünüzmü alpha beta test Yəni də bir böyümə var dostlar. Yəni gizli bir beta sürümü çıxardacaqlar. Yəni onu yoxlayacaqlar özləri. Burada aşağı yanda yəni bir Smart Chain də, ERC-20 də token də var. Daha sonra community-yə yaxınlaşdılar ki, onlarla söhbət edəcəklər. Onların istəkləri üzərinə işlərə davam edəcəklər dostlar. Və daha sonra yeni bir wallet də əlavə olunacaq. 2023 kimi yəni məqsədləri böyükdür. Burada gənc bizim texnologiya sistemləri haqqında məlumat veriblər. OVC deyir dostlar. Belə bir şəklin qoyublar, həqiqətən gözəl dizayn olub. Mən bəyəndim dizayn etdilər şəkildə. Yəni ən azından üzərində işlədikləri bilinir. Yəni OVC-nin kredit kartı olacaq dediklərinə görə Yəni bu kart vasitəsi ilə gələcəkdə ə, məsələ göyə hər hansısa gedəndə necə gələcək, ki Visa, Mastercard olsa dünyanın çox yerlərində işləyir. Bu da elə dostlar dünyanın çox yerlərində işləyəcəklərini deyir. Təbii ki bu zaman olacaq dostlar. Burda ilk öncə qeydiyyatdan keçdiyillər, daha sonra pul yatırırsınız və daha sonra bu tokeni alırsınız. Almağı da indi bir azdan göstərəcəm. Burda yaxınla gələcəklər haqqında məlumat veriblər. CoinMarketCap, CoinGecko, BigOne, Probit, Getyo, Elbank, Coin, Okx, el Bybit dostlar. Gördürüz, bu, ən böyük 3 borsalardan, yəni ən böyük dostlardan içində gələcəklərini deyirlər. Burda əgər məlumat almaq istəyirsinizsə info buraya bura göndərə bilərsiniz. Burda gördüyünüz kimi yeni layihələr haqqında məlumat almaq üçün burda daxil olub indi yükləyə bilərsiniz application-ını. Yəni application belə çıxardıqlar dostlar. Yəni dediyim kimi mən də elə bir belə bir layihə gətirməmişəm qarşınıza. Həqiqətən üzərində işlənmiş bomba belə layihədir mənim düşüncəmə görə. Burda bizə sosial media hesablarını göstərilirlər. Daxil olan sosial media hesablarına və burda sosial media səhifələrində artıq 2142 nəfər təqibçiləri olduğunu görürəm. Burda aşağı indi dostlar, onlar KYC verifikasiyanı göstərdilər. Interdesk bunu burada, burada da ver Bu tərəfdən KYC bir requirement olub da veb saytda təsadüfəsə hamısı burada da burdan girib incələyə bilərsiniz. Məsələn mən də like atdım dostlar, aşağıə endirəm. Burada gördüyünüz kimi stake və ən 400 dollar qazan deyil, stake et dostlar. Gördüyünüz kimi bunların valetində stake edisiz və 400 dollar qazanırsınız. Bu dəqiqə dostlar ödənişləri çox böyükdür. Qaçırmamaq üçün indidən daxil olmaq etməyinizi məsləhət görürəm. Niyə? Çünki əgər indidən dostlar buna neçəsə gələcəkdə çox böyük YouTuber-lara tanıtacağını əminəm dostlar, tam təminəsiz. Niyə? Çünki belə bir layihəni heç bir YouTuber qaçırmaz deyə düşünürəm. Yəni mən də ver ki, qaçırmadım. Burada gördünüz kimi veb e, sayt dizaynı var. Burada NISTX-di haqqında məlumat veriblər, dostlar. Bir daha sonra qayıdıram indi ByteTalk-a, bu token almaq bölməsinə. Bir də Telegram hesablarını göstərəcəm, görsəsiniz. Bu Türkiyə qrupunu göstərim, görsən məncə siz. Türkiyə qrupuna daxil olan və gördünüz kimi Türkiyə qrupu bu şəkildədir. Belə bir söhbətlər gedir. Daxil ola bilisiniz. Yəni bir nəfər artıq 120 gündür stake edib. Yəni 120 gün istiyek edib. Burada gördünüz kimi admin hər zaman suallarınıza cavab verir. Ən az, ən, so ən sadə suallarınıza da cavab verəcək. Varssa göndərin, dostlar və siz anında cavabınızı verəcək. Burda details ovz details o for ovz deyib gördüyük ki, şəkillər və s. hamısı burdadır. Burdan çıxıram dostlar və saatı quranı göstərmək qərarına gəldim. Burda login deyirik dostlar, özümüzdə bir hesab açırıq. Mən bir dəfə qeydiyyatdan keçim dostlar, saynəb deyib. Burda gördünüz kimi Almaqbay Coin deyib bir bölmə var. Bay Coin-ə daxil oluram və görəsən ki, qabağıma açsın bu. Bu açsın dostlar, gəlirəm. Əbəl dostlar gördünüz kimi expens saytı mənim qarşımda açıldı bu dəqiqə. Burada dostlar ilk öncə yuxarıdan BNB-ni seçirəm və yaxud da Boost-u seçirəm. Məsələn 4 dənə say seçirəm adres və məsələn mən Boost-u seçirəm. Buradan nəyi seçirəm dostlar? Mən burdan OZV alacağamsa OZV-ni seçirəm. OZV-ni seçdikdən sonra nə qədər bir bir, bir, bir də nə pul alacağam dostlar? Balansın azdı deyib, çünki hələ -həl heç bir pul yatırmamışam. Pul yatırmaq necə olacaq dostlar? Onu da göstərim sizə. Bir də stake-i göstərəm, daha sonra pul yatırmanı göstərəcəm. Stake də gördüyünüz kimi OZV-ni stake edib illik 150% artı 120% artıq alırsınız dostlar. Burada 360%-lik var. Burada gördüyünüz kimi 24%-də var. M-box-la bu stake edirsiniz, dotel edirsiniz dostlar. Burada ətraflı məlumat almaq üçün dostlar girib türk qruplarından aça bilərsiniz. Məsələn, stake now dedikdə sizə belə bir məbləğ gəlir. Məsələn, 1 oz-vinin qiyməti 0.6dur. Tutaq ki mən 1000 də oz-və gətirirəmsə ə burada deyir ki, ən azı 80 olmalı dostlar. Mən gəldik dostlar, select deyə seçirəm. Məsələn, burada günləri seçəcəksiniz dostlar. Nəçə günlük stake eləyəcəksinizsə, onu seçirsiniz. Məsələn, 120 günlük nü stake eləyəcəksə, 120-ni seçirsiniz dostlar. Bu dəqiqə ən məsləhətli. Məndə 120 günlükdür dünya, çünki artıq 2022-dən sonra borsalara girdikdə stake vəzatlar və mən də çox böyük qiymətdən sata bilərsiz. Bu da qısa bir məsləhətdir. Pul yatırmağı göstərim dostlar. Pul yatırmaq üçün Burada gördüyünüz depozit adresində girib pulunuzu yatıra bilərsiniz çox rahat bir şəkildə. Bugünkü bu qədər dostlar. Kanalıma abunə olmağı, videonu bəyənməyi və daha çox bu təsvirlə gəlməyimi istəsəyiniz yoruma atıb bunu mənə bildirməyi yerdən çıxartmayın. Gələcək videodadır görüşündəcə. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Kanalıma abunə olub videonu bəyənməyi və daha çox bu təsvirlə gəlməyimi yorumatmayadan çıxartmayın. Sağ olun.